Hasan bala, hoş gəlibsən. Büşka bala, həmişə sən gələsən. Sağ ol. Hə, can sağlığı. Elə bala çox darıxmışdı sizlərdən ötəri. 3 aydır burada yox idi. Allah can sağlığı versin. Öpürəm. Həmişə sən gələsən. Sağ ol. Hə, Hasan bala, gül bala, çiçək bala. Marmalat bala, konfet bala. Hə, Allah can sağlığı versin. Elə bala məktəbi həmişə bana belə yanar. Bana belə ışıqlı, nurlu. O ışıqlı nurlu yanar, istiyi də eləyən istini də siz tənəbələrsiniz. Elibala məktəbini yaşadanlar da hamısı sizlərsiniz. Bu gün də gözəl bir tema ilə Trimovlu yarımxanəli var. Yəni onu keçmişik. Ondan sonra da bir dənə ayrı tema var. Öz fikrin var. O fikri də onun için dediksən. Yəni ritimsiz. Ritmi sən bu ritmi biz qabala verəcəkdir. Sən sadəcə olaraq yarımxanələrdir, zataqlardır, trimollardır. Onları sən axırda bir dənə yarım cəngi salasan, sonra da qazaq ritmini. Cəngini tez salacaqsan, qazaq ritmindən də ritminizi qutaracaq. Büşka bala, hazırsan qadan alın. Ya Allahın adı. Sağ ol, çox sağ ol, çox gözəl, çox əla. Büşka bala, çox sağ ol. Sağ ol. Öpürəm səni, sağ ol. Həsən, qadan alaram, ha Həsən? Sağ ol, Allah sizə var. Allah can sağlığı versin, bəli. Elbala məktəbi budur. Mən yəni həmişə demişəm, yenə də deyəcəm, yəni buna mənim ixtiyarım da satır deməyə. Bəli, yəni bu var, bax buradadır hamısı. İnşallah, təzə nəsil də gəlir. Təzə tələbələr də var. O tələbələri də gətirənlər hamısı sizlərsiniz. Sizlərin ifalarıdır. Düzdür, müəllim ölkədir, amma icranı tələb edir. Allah sizləri var eləsin. İnşallah, inşallah Həsən. Mən bilirsən də, mən heç vaxt niyyət eləmirəm, mən vəsiyyət edirəm. İnşallah musiqi kollecində, konservatoriyada görürüm sizi. Öpürəm sizi.
Eldəniz müəllim yaşayış yeri haradır? Gəncə şəhəri. İş yeriniz? Dəmir yolu silər. Mədəniyyət sarayın qapısı, xalqımızın balalarımızın açıdır. Biz həmişə hazırlıq böyüklərimizdən öyrənək, tələbələrlə paylaşaq. Can sağlığı, öpürəm sizləri, çox sağ olun.